Salam, hər vaxtınız xeyir olsun. Bu gün 4-cü sinif kitabında olan məşhur riyazətçi mətnini, dinləmə mətnini sizin üçün oxuyacağam. Deməli, məşhur riyazətçi. Professor Lev Semyanovich Pontryagin məşhur alimdir. O, öz xatirələrində dostlarına minnətdarlıq hissi ilə xatırlayır. Hələ məktəbdə oxuyarkən Lev riyazətə xüsusi maraq göstərirdi. Sinif yoldaşları çətinlik çəkəndə onları Maraqlandıran suallara həvəslə izah edər köməyinə sərxəməzdir. 13 yaşı olanda Lev qəza keçirir. Qəza qaz partlayışından gözləri ağır zədələnir. Həkimlər onun gözlərini əməliyyat edirlər. Lakin nəticə uğursuz olur. Lev görmə qabiliyyətini tamamilə itirir. O artıq məktəbə getmir. Anası bütün həyatını oğluna həsr edir. Saatlarla ona kitab oxuyur. Alman və fransız dillərini mükəmməl şəkildə öyrənir ki, oğluna da öyrətsin. O, oğlunu ruhdan düşməyə qoymur. Levi məktəbə gəlmədiyini görən yoldaşları sinif rəhbərinin köməyi ilə iş qrafiki qururlar. Onlar hər gün növbə ilə Levi-ni məktəbə aparırlar dərslərdə yanında oturub yazı baxmasına kömək edirlər. Dərsdən sonra evə qayıtdı, qaytarırlar. Beləcə dostları Lev'in məktəbdən sevdiyi riyaziyyat fənnindən kənarda qalmasına imkan vermirlər. Anasının və dostlarının sayəsində Lev məktəbi qızıl medallla bitirir. O universitetə daxil olur. Lev 27 yaşı olanda professor adını qazanır. Lev çalışırdı ki, əlillər üçün yaradılmış avadanlıqlardan istifadə etməsin. O, xizək sürməyi, qayaqlı səyahət etməyi öyrənir. Dostları da Levi həmişə məmnunluqla yad edirlər. Çünki Lev dostlarının zəhmətini dəyərləndirdi, yorulmadı, həyatdan küsmədi. Əzmkarlığı və iradəsi sayəsində elm aləminin tanınmış simalarından biri oldu. Bu gün dünyaca məşhur riyaziyyatçı alim Lev Semianovich Patryaqin bir çox insanlara nümunədir.